Bu gün 20 yanvar fəcəsindən 31 il ötür. 1990-cı il yanvarın 19-dandan 20-sinə keçən gecə əlyalın xalq Sovet ordusu tərəfindən gülləbaran edilib, tank altında əzilib. Sovet qoşunlarının qanunsuz yeridilməsi nəticəsində Bakıda və Azərbaycan rayonlarında 146 nəfər öldürülüb. 744 nəfər yaralanıb. 841 nəfər qanunsuz həbs olunub. Hərbi qulluqçular tərəfindən 20 ev və mənzil, 80 avtomobil, o cümlədən təcili yardım maşınları, yandırıcı güllələrin törətdiyi yanğın nəticəsində dövlət əmlakı və şəxsi əmlak məhv edildi. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və milislər olub. Bakıluların əksəriyyəti fövqəladə vəziyyət barədə yalnız səhər saat 05.30-da xəbər tuttabilib, lakin artıq çox gec idi. Gece yarısından çox keçməmiş əskərlər və tanklar hərbi hissədən çıxıb şəhərə tərəf irəliləyirdilər. Şəhərə cənub tərəfdən daxil olan qoşunların böyük hissəsi yerli qarnizonlardan idi və şəhərə atəş açmadan girə bildilər. Şimaldan gələn qoşunlar şəhərə elə daxil oldular ki, elə bil Bakı düşmən əlində idi. Tanklar yollardakı avtomobilləri və hətta təcili yardım maşınlarını əzərək barikadalardan keçirdi. Şahidlərin sözlərinə görə, əskərlər qaçaqan adamları təşəttür, yaralıları süngülüyür və qülləliyirdilər. Dənç sakinlərlə dolu avtobus gülləbaran edilib. Bir çox sənişinlər, o cümlədən 13 yaşlı Larisa Məmmədova qətlə yetirilib. SSR tarixində ilk dəfə idi ki, Sovet silahlı qüvvələri Sovet şəhərinə, Bakıya hərbi müdaxilə edirdilər. 20 yanvar deputat istintaq komissiyasının məlumatına görə, Bakıda olan Sovet qoşunları 1990-cı il yanvarın 19-dən 20-sinə keçən gecə əsasən beş istiqamətdə hərəkət edirdi. Azərbaycan Respublikası Prezidentinin 1998-ci il 29 dekabr tarixli 51 nömrəli fərmanı ilə təsdiq edilmiş 20 yanvar şəhidi fəxri adı haqqında əsasnaməyə uyğun olaraq həlak olanlara 20 yanvar şəhidi fəxri adı verilib. Allah rəhmət eləsin.